Birinci Qarabağ müharibəsindən sonra ermənilər Azərbaycan. После первой Карабахской войны армяне демонстрировали номера частных автомобилей азербайджанцев на оккупированных землях, изготовили щит, чтобы показать, что азербайджанцы изгнаны с земли своих предков. Как передает репорт, об этом сказал президент Азербайджанской республики Ильхам Алиев на открытии в Баку парка военных трофеев. По существу, эти действия были проявлением этнической чистки, проводимой Арменией против Азербайджана, нашего народа, потому что мирные граждане вынуждены были оставить свое имущество, порой разутыми покидать оккупированные земли. Армяне показывали этот щит иностранным туристам, стараясь продемонстрировать силу своей армии, создать миф о якобы непобедимой армянской армии. Азербайджанцы же, оставив свои частные автомобили, покинули собственные земли. Мы не забыли это. Этот щит – свидетельство армянского дезертирства, потому что это номера военных грузовиков. Азербайджанская армия уничтожила или взяла в качестве трофеев 522 военных грузовика. Еще во время войны я дал указание собирать номера, хранить их, чтобы когда настал день, мы продемонстрировали их. Этот щит был продемонстрирован на параде, состоявшемся 10 декабря. На площади Азадлык на глазах всего нашего народа еще раз были продемонстрированы поражение Армении, армянское дезертирство. Сегодня этот щит установлен в парке военных трофеев. Представленные здесь номера грузовиков составляют лишь небольшую часть захваченной техники. Уничтожены, взяты в качестве трофеев 522 грузовых автомобиля врага. Это увидит каждый пришедший сюда человек, граждане Азербайджана, гости нашей страны. Пусть и армяне увидят это. Пусть увидят, что их злодеяния не остались без ответа. Вот ответ им. Карабах – это Азербайджан, отметил президент. Şəxsi maşınlarının nömrələrini götürüb, işğal edilmiş torpaqlarda nümayiş etdirdilər. Bir lövhə düzəltmişlər ki, göstərsinlər ki, Azərbaycanlılar öz dədə-baba torpaqlarından didərgin salınıb. Əslində, bu hərəkət Ermənistan Azərbaycana qarşı, xalqımıza qarşı etdiyi etnik təmizləmənin təzəhürüydü. Çünki mülki vətəndaşlar öz əmlakını qoyub, bəziləri ayaqyalın, işğal edilmiş torpaqlardan çıxmağa məcbur olmuşlar. Ermənilər bu lövhəni xarici turistlərə nümayiş etdirərək öz ordusunun gücünü göstərməyə çalışırlar. Mif yaratmağa çalışırlar ki, güya ki Ermənistanın məqlub edilməz ordusu var, Azərbaycanlılar isə öz şəxsi maşınlarını qoyub, öz torpaqlarından çıxmışlar. Biz bunu unutmamışıq. Və bu lövhə erməni fərariliyinin təzahürüdür. Çünki bu nömrələr hərbi yük maşınlarının nömrələridir. 522 hərbi yük maşını Azərbaycan ordusu tərəfindən məhv edilib və ya qənimət kimi götürülmüşdür. Bəli, müharibənin getdiyi dövrdə mən göstəriş vermişdim ki, nömrələr yığılsın, saxlanılsın, gün gələcək, biz bu nömrələri nümayiş etdirəcək. Və dekabrın 10-unda keçirilmiş hərbi paradda bu lövhə nümayiş etdirildi. Azadlıq meydanında, bütün xalqımızın gözü qarşısında Ermənistanın məqlubiyyəti, erməni fərariliyi bir daha göstərildi. Və bugün Hərbi Qənimətlər Parkında bu lövhə nümayiş etdirilir və burada sərgilənən yük maşınlarının nömrələri sadəcə götürülmüş texnikanın kiçik hissəsini təşkil edir. 522 düşmənin yük maşınını məhv edilib, qənimət kimi götürülüb və bura gələn hər bir insan Azərbaycan vətəndaşı, ölkəmizin qonağı gələcək və bunu görəcək və ermənilər də bunu görsünlər.
Görsünler ki onların bad emelleri cevapsız kalmadı. Budur onlara verilen cevap. Qarabağ Azərbaycan. Подпишитесь на наш канал Budra News и будьте в курсе всех событий.